Bu əsasən bu mənim bu iradım toy aparıcılarınadır. Bir şeir var, bu rəhmətli gözəl şairimiz Tofiq Bayramın şeiridir. Bu şeir məndə bir hardasa 20-yə qədər dəftərçə var. Yəni əlimə düşən neçə illərdir, bu 40 ilə yaxındır ki, neçə illərdir əlimə düşən yaxşı şeirləri qəzetdən, kitabdan kəsirəm, belə kleyirəm bura. Yaddaşda saxlamışam. Bu şeir də məndə hardasa bir 35 ildir bəlkə bir şeir məndədir. Bax, axırıncı bəndində göstərirəm. Ay Tofiq, ay Tofiq, şeirdir ömür də, gün də, min qəlbə qonaqsan öz mənzilində. İnan ki, bu şair xalqın dilində bir sözün var olsa şair qocalmaz. Şeirin adı belədir ki, şair qocalmaz. Bu aparıcılar da şeiri əldən ələ götürürlər. Bu ondan götürür, o birisi ondan götürür. Yəni bu nədən irəli gəlir? Yəni kitab oxuyan yoxdur. Əsl mənbəni, yerin bilmirlər də bu şeir nə vaxt yazılıb. Heç onlar üçün maraqlı deyil bu şeir kim yazıb. Ona görə ki, şeiri məclisə uyğun dəyişirlər. İndi yenə bu gün rast gəldim bu şeirə. Gözəl bir aparıcıdır, sözün həqiqi mənasında. Mənim də şeirlərimi deyir. Yəqin ki, rast gələr, adını çəkmirəm, rast gələr. Bu iraddır, irad. İradımı bildirirəm ki, yəni ən aşağısı ayıbdır. Həyatda olmayan bir şairin, şeirin elə bir o həyatda yoxdur. Yəni, təbii ki, özünü müdafiə edə bilməz. Amma indi bilən adamlar bilir ki, bu şeir kimindir? Bu şeir Tofiq Bayramındır. Aparıcılar bunu deyir ki, kişi qocalmaz. Əslində bu şair qocalmazdır. Çox təkrar edirəm, bağışlayın. Deyirsən şairlər niyə qocalır? Ömrü bahar olsa şair qocalmaz. Ürək cavan qalır, göz cavan qalır. Təbi qaynar olsa şair qocalmaz. O haqqa sığınıb əzəldən, başdan, keçib cəsarətlə geniş yoxuşdan, mərdlərin adına yağan ya alqışdan, namərdlər xar olsa şair qocalmaz. Görüb hər üzünü qarın, boranın, fitnə dəllalının, tələ quranın, xəbisin, sözbazın, ara vuranın qulağı kar olsa şair qocalmaz. Bərəkət diləyər ana torpağa, yazda çiçəyə aça, qışda qar yağa, böyüklük kiçikli başdan ayağa el bəxtiyar olsa şair qocalmaz. 90'ı haqlayar, 100'ü haqlayar, nə əllər titrəyər, nə diş laxlayar. Şairi məhəbbət cavan saxlayar. Vəfalı yar olsa şair qocalmaz. Bir eşqin quludur bir həqiqətin, şairə yalanla barışmaq çətin. Əzabla doğulan şeirin sənətin yolu hamar olsa şair qocalmaz. Ay Tofiq, şeirdir ömür də, gün də, min qəlbə qonaqsan öz mənzilində. İnan ki, bu şair xalqın dilində bir sözün var olsa şair qocalmaz. Şairin ruhu məni bağışlasın ki, şeirin 3 bəndini demədim, qısa oldu. Biraz qısa olsun dedim. Yəni ki, hamımıza xahiş edirəm, bir şair kimi, bir ağsaqqal kimi, bir aparıcı kimi, necə ki, bu 40 ilə yaxın toylar aparıram. Hələ heç kimin şeirin bir sətrin də olsun qıraq adam adına deməmişəm. Bu hörmətsizlikdir. Şeir Tofiq Bayramındır. Tofiq Bayram deyir ki, məni əbəs ilə gəl tutma dilə, məni əbəs ilə gəl tutma dilə, odumdan qorxursan, demək ki, xamam. Gərək elə yanım ki, külümdən belə görənlər görsün ki, Tofiq Bayramam. Bəli, Tofiq Bayram şeirin, nəinki Tofiq Bayramın, gözəl şairlərin şeyləri var ki, onu xahiş edirəm, düzgün səsləndirək. Bu səfərdə olmasa, gələn səfər o adamların adlarını çəkəcəm və onlara qarşı bir tənqidi şeirlə çıxış edəcəm. Onun bunun şeirin adınıza çıxmayın, xahiş edirəm. Dəqiq görmək lazımdır.